Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Masazır qəsəbəsində. Masazır qəsəbəsində əsas yolun qırağında məktəbə, bağçaya, dayanacağa yaxın bir məsafədə təcili qiymətə satılan bir mənzil təqdim edirik. Ümumi sahəsi 48 kvadratdır. Nəzərinizə çatdırım ki, bu binada şirkətə təmirsiz mənzillər 1 kvadratı 800 manata təklif edilir. Bu mənzilə qiyməti 700 manata təklif edilir. İki otağı da rahatla bir deyil ki, eləmək olur. Belə bir koridor hissəmiz var. Burada sanitar qovşaqdır. Burada mənzilimizin mətbəx buradır. Bu hissə mətbəxdir. Burada balkon, qaz sayğacını görürsünüz. Qaza suyu işi daimidir. İşlək lifti var. Bax, bu hissəni siz bölük rahatlıqla. İki otağa pirdelik eləmək olur. Bütün mənzillər bu binada belə pirdelik edilir. Sənəd şirkət daxili müqavilədir. Yenə notarialı qaydada alıq-satıq olunacaq. İstənilən notarialı kontrolunda alıq-satıq olunacaq. Ümumi qiymət 33.600 manatdır. 48 kvadratdır. Daha ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Bugünə bu qədər. Sağ olun.